Azərbaycanda keçiriləcək prezident seçkiləri ilə bağlı ölkədəki mövcud ictimai-siyasi durumun qiymətləndirilməsi, seçici fəallığı, əhalinin baş verən proseslərə münasibətinin müəyyənləşdirilməsi məqsədi ilə Baku Press Milli İnformasiya Agentliyi rəy sorğusuna start verir. Bərdə əhalisi kimi prezident görmək istəyir? Prezident seçkilərində kimə səs verəcəksiniz? Əlbəttə cənab İlham Əliyev. Real namizəd kimi Azərbaycanda kimi görürsünüz? Əlbəttə cənab İlham Əliyev. Dövlət başçımızın daxili siyasətini dəstəkləyirsiniz? Əlbəttə. Sizcə dünya siyasi liderlərinin içində ən xeyirxah siyasi lider kimdir? Yenə də həmin kimi İlham Əliyev. Vallahi elə seçəcəyimiz bir şəxs ilə də İlham Əliyev tanıyırıq, amma sözün açığı, yəni onun keyfiyyətinə görə çox rahat edirəm. Cəmaatın bir vəziyyətdə olmasına görə həqiqətən görəm, yəni ki, tanıdığımız elə bir şey də yoxdur sözün açığı, ki, deyəm ki, tanıyıram. Yəni, amma və millətin yəni belə vəziyyətdə olmasına mən narazıyam sözün. Yər gəlsin, yenə də istəyirəm ki, millətinə baxan bir, yəni qayğısına qalan bir şəxs olsa daha yaxşı. Bəzi şeylərin yanı olar, amma çoxsunda yox. Recep Tayyip Erdoğan sözün, yəni, çox gözəl. Dəstəkləyirəm onu həqiqətən. İlham Əliyev, biz onu dəstəkləyirik. Sağ olsun prezidentimiz, bizim üçün hər cür şərait yaradıbdır. Məktəb tikdirib, bütün hamısının, uşaqların, böyüklərin hamısının hörmətini, qədrini biz onunla bərabər bəhəm bilirik. İlham Əliyev. İlham Əliyev cənablarına. İlham Əliyev. Bəli. Elə bunun bu hər işi yaxşıdır. Bütün bu yol çəkmədir, nə bilim millətin. Həməşə yaxşı olub millətə. İlham Əliyev. Məncə kimlə yaxdı ona da yana. Məncə elə indişi prezident. Da. Elə bizim prezident. İlham Əliyev. Elə o kişidir. İlham Əliyevdir ki, odur. Dəstəkləyirəm. Daimi də o kişinin verişlərin, çıxışlarını izləyirik. Bir qaşqın kimi yana ona böyük ümidlərimiz var. Valla mən siyasətə qarışa bilmərəm, amma mən o kişini görürəm. İlham Əliyevi görürəm. İlham Əliyev. İlham, prezidentimiz. Ona görə ki, xalqının qeydinə qalır. Çox istəyir. Allah müharibədən, zaddan uzaq eləsin. Ölkəmiz alınsın. Yaxşı işlər olsun. Cavanlarımız yaxşı olsun. Günü-günə güzaranımız laf yaxşı olsun. Mehriban xanıma təşəkkür bildirirəm. Gözəl insandır. Cənab İlham Əliyev. İlham Əliyev. Çünki mən onun apardığı siyasəti bəyənirəm. Bəli. Ən sabit ölkədir. Bəli. Öz prezidentimiz. Əlbəttə ki, prezidentimizə. Yəni ki, İlham Əliyev olardı. Əlbəttə ki, bəli. Belə, nəsə deyək, hamı real yaşayır, sakitçilikdə, əmrəmanlıqdır. Yalan sonra. Təbii ki, İlham Əliyev. İlham Əliyevdir, yəni. Allah rəhmət eləsin, rəhməti Heydər Əliyevin qoyduğu getdiyi, yəni bizə nətər deyək, deyək, Azərbaycan xalqına əmanət edirdi, yəni onu da yaxşı işlərin görürük, bu göz qavan, ona görə də yəni bizi ona səs verməyə, yəni düşünürük, ailəsə, yəni belə deyək də, gözümü açıb, yəni onları tanımışam, Heydər Əliyevi tanımışam, yəni onların, nətə deyim, de, xalqın yaxşı yaşaması, bugünkü yəni sabitlik, elə nə desəm dəyər. Yəni o Bərdə çox şeylər görüb də 92-93 hökumətin olmayan vaxtı belə deyək, o müxalifətin olan vaxtı çox şeylər görüb. Yəni Bərdədə çox yəni haqsız yerə insanlar ölübdü və ona görə yəni bizim seçimimiz İlham Əliyevdir. Yəni və yəni başqa namizəddə görmürük. İlham Əliyevə. Çox gözəl prezidentdir, ona görə ona səs verəcək. Bəli, İlham Əliyev. İlham Əliyev. Real namizəd kimi İlham Əliyevi görürük, görməyə. Yəni, nəyə görə də? Yəni, gənclər üçün hər bir şərait yaradır, da sağ olsun. Əlbəttə ki, Heydər Əliyev. İlham Əliyev cənabları. Çünki İlham Əliyev cənabları Azərbaycanda əminəmanlı insanların yaşayış üçün bütün şəraiti yaradır. Maddi rivayı düzəldir. İqtisadi cəhətdən, siyasi cəhətdən hər yerdə güclü bir siyasət qurur. Ona görə də biz, mən və mənim belə xalqım da, öyrənmə İlham Əliyevi dəstəkləyirəm.